Gürcistan'dan Gürcistan Rusya'da mövcud olan keçid məntəqələrinin inkişaf etdirməsiylə yanaşı biz bütün sərhədlərdə keçid məntəqələrinin dövlət sərhədindən buraxılış məntəqələrində infrastruktur imkanlarının genişləndirməsi məsələsini üzərində işləyirik və bu sahədə müxafiq layihələr mövcuddur və ardıcıl olaraq, mərhələli olaraq o layihələrin reallaşmasına nail oluruq. Dövlət rəhbəri tərəfindən bu məsələlərə xüsusi diqqət yetirilir ki, infrastruktur imkanlarının genişləndirilməklə ixrac potensialının artılması, tranzitə əlverişli şərait yaradılması, o cümlədən də ölkələr arası, qonşular arası deməli insanların və o cümlədən də yüklərin axınına şərait yaradılmasıdır. Dediyim kimi bütün sərhədlərdə olduğu kimi Gürcistan Respublikasından da keçid məntəqələri mövcuddur. Orada müvafiq instruktorlar var və yaxın gələcəkdə qarşılıqlı razılaşmaya əsasən yeni keçid məntəqəsinin inşası da nəzərdə tutulub. Bu məsələ hələ deməli həllini tapmıb. O nöqteyi nəzərdən ki, layihələndirmə işi aparılacaq. Bundan ötəri maliyyələşmə məsələləri müəyyən olunmalıdır. Biraz zaman çəkəcək, amma o sahədə müəyyən işlər aparılır. Bu ilin sonuna gözləmə var mı? Vaxt nöqteyi nəzərdən mən dəqiq deyə bilmərəm. Bilirsiniz, tikinti məsələləri layihələr müəyyən olduqdan sonra və maliyyə vəsaitləri təyin olunandan sonra demək olar. Hələlik indiki mərhələdə qeyd edə bilərəm ki, bütün keçid məntəqələrində olduğu kimi Gürcistanla da sərhəddə müvafiq keçid məntəqəsinin, yeni keçid məntəqəsinin inşasının üzərində işlərin aparılması nəzərdə tutulub.